Yaşad Fondunun təşkil açılığı ilə İstanbulda təşkil olunan yay düşərgəsi davam edir. Proqram çərçivəsində müxtəlif idman növləri üzrə yarışlar, təlimlər və əyləncəli oyunlar keçirilib. Gənclər kürək çəkmə və oxatma təlimlərinə qatılıblar, müxtəlif yarışlarda əyləncəli vaxt keçiriblər. Növbəti gün düşərgə iştirakçıları gəmi turuna qatılıblar, dənizdən şəhərin gözəlliyini seyr ediblər. Sonra 400 il Osmanlı Sultanlığının iqamətgahı olan UNESCO-nun ümumdünya irs siyahısına daxil edilən Topkapı sarayını ziyarət ediblər. Qeyd edək ki, avqust ayının 30-na kimi davam edəcək düşərgədə şəhidlərimizin 16-18 yaş aralığında olan və ali məktəblərə qəbul imtahanında iştirak etmiş 15 nəfər oğul övladı iştirak edir.